Salamun aleykum əziz və hörmətli balıqçı dostlar. Sizi büyükləri ölüm adasından salamlayırıq. Buyur, buyur, buyur. Öldü var, döndü yoxdur. Hər şey var, çəki yoxdur. Əziz yoldaşlar, biz bugünləri yenə həvəs bizə güc gəldi. Bizim bu böyük qardaşımız Seymur bəylə, Hətəmov Seymurla. Hətəmov Seymurla gəlmişik bu şərbətin ölüm adasına. Ölüm adasında ağırmaq atdıq. İndi gəlmişik onun ayaq tərəfinə. Hər tərəfi yoxlamışıq. Balıq biraz zəifçilikdi. Var balaca 3-4 dənə balığımız var. Bir dənə çəkil Seymur çıxardıb. Həməşə öz sözünü deyir də o. Hətəmov həməşə öz sözünü deyir. Samir də ki öz yerində. Samir də həməşə öz sözünü deyənlərdəndir. İndi sözü verək görək Samirin bu çölçülük haqqında ürək sözləri nədir? Valla burada anam məndən böyükdür. Mən nə deyə bilərəm? Heç nə. İnşallah mən birinci səfərdir gəlirəm bura. Yaxşı olar. Allahın köməkliyinlə. Qismət Allahındır. İndi bu Samirin düzdür. Bir az çətinlikləri var. İndi yavaş-yavaş biz profesional balıqçılar o öyrədirik. O deyir o, həməşə adam böyükdən öyrənir də nə? İndi biz necə ki vaxtı ilə əlimizə qarğı qırmaq alanda Seymur öyrədib. İndi də mən də Samir öyrədirəm. Düz öyrənə bilmir, bir az çətinlik çəkir. Bu bizim o Seymur, bu şəkilli dostumuza, həkim qardaşımıza, Şahinə nə deyirsən? Salamlayırsan. Abunə olacaq inşallah hamımız. Həkim var, burada lim balığı da var. Lim balığı da var. Naxa da var. Ondan sonra karas da var. O belənsi biraz ekranı kiçildək. Sazandan başqa karoç hər şey var. Ya indi hələ ki burada yox, Allahın köməkliyi ilə. Allah yetirər. Nə var ağa tay? Gəlmişik. Samir mənim çeynikimdir, bəli, bəli. Yaxşı, ucaq son vaxtlar ta ucaq çeynir, götürür, yavaşıdır. Zik götürür.